Gəncə Beynəlxalq Xəstəxanasının invaziv kardioloqudur Sənan Təhməzov pasiyenti ailə üzvlərinin gözü qarşısında təhqir edib. Bu haqda Dünyanın Səsi az saytına Kəlbəcər rayon sakini Uğurlu Bəşirov tərəfindən şikayət edilib. Şikayətçinin iddiasına görə bugün müayinə olunması üçün sözü gedən xəstəxanaya pul vəsaiti ödəyərək qəbz alıb. Həkim kardioloq Sənan Təhməzov və Emin adlı həkimlər öz yaxın münasibətləri olan bir neçə şəxsləri növbədən kənar qəbul ediblər. Məhz bu hərəkətləri həzm etməyən pasiyent Uğurlu Bəşirov adı çəkilən həkimlərə öz etirazını bildirib. Bundan sonra Sənan Təhməzov xəstənin ödəniş qəbzini üzərinə ataraq onu ağır sözlərlə övladlarının yanında təhqir edərək onu xəstəxanadan qovub. Faktla bağlı şikayətçi Daxili İşlər Nazirliyinin 102 qaynar xəttinə də məlumat verib. Təəssüf ki, xəstəxanalarda bu qaydalara əməl edən həkimlər barmaqla sayılacaq qədər azdır. Əminə axalat geyinən Sənan Təhməzov kimilərdə nə sağlamlıq keşikçisi ola bilər ki, vətəndaşa tibbi xidmət göstərmək əvəzinə onu təhqir edir, həm də xəstəxanadan qovur. Bu cür hərəkət sərgiləyən tibb işçisini nəinki Gəncə Beynəlxalq Xəstəxanasının həm də dünya tibbinin üz qarası hesab etmək olar. Redaksiya olaraq səsləndirilən iddia ilə bağlı Gəncə Beynəlxalq Xəstəxanasının rəhbərliyinin mövqeyini dərc edə bilərik.